Bölgədə təhlükəsizliyin təmin olunmasında Rusiya və Türkiyə önəmli rol oynayır. Bunu 44 günlük müharibədən sonra tərəflər arasında imzalanan birgə bəyanatdan da aydın görmək mümkündür. Bəyanatın əsas müddəalarından biri ərazidə birgə atəşkəsə nəzarət mərkəzinin yaradılması və bu mərkəzdə Rusiya və Türkiyə hərbiçilərinin birgə fəaliyyətinin təşkilidir. Rusiya Prezidenti Vladimir Putin də müsahibəsində Rusiya-Türkiyə münasibətlərinə toxunaraq yaxın şərqdə qarşılıqlı əlaqə üzrə çox yaxşı təcrübələrinin olduğunu yada salıb. Suriyada, İdlib zonasında, Suriya və Türkiyə arasında sərhəddə birgə patrol xidməti, konvoylar təşkil edirik. Burada bu cür qarşılıqlı əlaqə tələb olunmur. Amma biz razılaşdıq ki, pilotsuz uçuş aparatlarından istifadə edə biləcək birgə mərkəz yaradıq. Biz pilotsuz uçuş aparatlarının köməyi ilə ayrılma xətti boyunca vəziyyətə birgə nəzarət edəcək, informasiya alacaq, birlikdə təhlil edəcəyik. Türkiyə müharibə dövründə daim Azərbaycanın yanında olub və bütün lazımi dəstəyi göstərib. Sonrakı proseslərdə də Türkiyənin yaxından iştirak etməsi bu ölkənin regionda sülhə və təhlükəsizliyə verdiyi böyük töhfədir. Rusiya Federasyonu ilə ortak çabalarımız sayəsində varılan anlaşmayla həm sıcak bir çatışmayı bitirdik, həm də 30 yıldır buzdolabında bekletilən bir sorunun çözümünə katkı sağladık. Rusiya və Türkiyənin birgə fəaliyyət göstərməsi sonrakı mərhələdə də regionda sülhün və təhlükəsizliyin təmin olunmasında önəmli rol oynayacaq. Eləcə də Azərbaycan-Rusiya-Türkiyə münasibətlərində yeni keyfiyyət mərhələsini təmin edəcək. Bundan sonrakı proseslər əlbəttə ki, bu bölgədə əminamanlığın və üçtərəfli Rusiya, Türkiyə və Azərbaycan üçtərəfli əməkdaşlığın yeni bir mərhələsinə çıxacaqdır və burada geosiyasi vəziyyət də dəyişir. Eyni zamanda Azərbaycan da öz ərazi bütövlüyünü tam təmin etdikdən sonra daha güclü və daha qüdrətli Azərbaycan olacaqdır. Əlbəttə ki, burada sülhün bərqərar olunması təkcə bu üç dövlət üçün deyil, eyni zamanda bölgədə əminamanlığı gətirməklə bərabər bölgə ölkələrinin daha da sürətlə inkişaf etməsi üçün çox vacib amillərdən biridir. Qeyd edək ki, Türkiyə Silahlı Qüvvələrinin quru qoşunları təlimlərini başa çatdırıb və yaxın vaxtlarda Azərbaycana yola düşəcək. Bu barədə Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar bildirib.